Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Arp kanalında yayınlanan onun sirri verilişinde maraqlı anlar yaşanıb. Bir az son haber azı istinadən haber verir ki, verilişdə qonaq olan tanınmış aparıcı Elgiz Əkbər uşaqlıq xatirələrindən danışıb. Uşaq vaxtı nənəmgilə getmişdi. Nənəm məni özü ilə bacısı gilə aparmışdı. Onların evlərinin yaxınlığındakı gövdə çinmişdi. Bir neçə gün sonra isə bərk xəstələndim. Sən demə kimsə həmin görə kanalizasiya suyu axıdırmış. Vəziyyətim günü-gündən daha da pisləşirdi. Həkimlər belə xəstəliyimə əlac tapa bilmirdi. Xəstəxanada artıq məni ölü bildiklərinə görə üzümü ağ örpəklə bağlayıb ailəmizə təhvil verməyə aparıblar. Nənəm məni o vəziyyətdə görəndə ağlayaraq məni qucaqlayıb. Həmin vaxt hiss edib ki, mən tərpənirəm. Anidən dirilmişəm.